Bugün Bakı şəhəri Xətai rayon prokurorluğunda 20 yaşlı Sevil Atakişiyevanın intihar faktı ilə bağlı cinayət işi açılıb. İntihar faktından dərhal sonra qızın rəfiqələri onun bu intiharda valideynlərini suçlayan yazışmalarını yayıb. Həmin yazışmalarda Sevil Atakişiyeva, atası Samir Atakişiyev və anası Hicran Atakişiyevanın ona mütəmadi şiddətlər etdiyini bildirir. İntihar edən qız Bənövşə Mahmud qızı adlı tanışına anasından giləylənir. Bəzən anamı öldürmək istəyirəm. Bıçağı alıram əlimə və alınmır. Bir gün ya alınsa, qatillikdən başqa insanlığın itməsinin ən böyük əlaməti nə ola bilər ki? Adi səhvinə görə döyüldüyünü yazan qızcığaz anasını atası ilə münasibətləri korlamaqla suçluyur. Onu atasına döydürdüyünü deyir. Amma yerli kivlərə müsahibə verən Hicran Atakişiyeva qızı ilə hər hansı problem yaşamadığını deyir. Hər bir uşaq bu dəqiqə özünüz bilirsiniz ki, internet, notebook qabağında eləşir, başqa bir şeylə məşğuliyyət olmur. O uşaq da gəlirdi. Siz niyə günahlandırıb sizi də nənəni də? Vallahi heç mən belə çox qananlıq qalıb. Hər bir valideyn uşağında nəsə bir problem görəndə anayam. Yəni mənim haqqım çatır ki, mən uşağımı nəsə danlamağa. Normal bir analar kimi mən də uşağıma yeri gəlib əzizləmişəm, yeri gəlib danlamışam. Ölümündən 2 gün qabaq atasıyla gediblər, balaca qardaşını aparıblar, bula, yiyiblər, içiblər, yəni hər şeyi çatdıra bilərsiniz. Sevil Atakişiyeva hal-hazırda durduğumuz bu binanın 20-ci mərtəbəsindən məhz bu balkondan özünü aşağı atmışdır və nəticədə Sevil Atakişiyeva bina sakinlərindən birinin maşının üzərinə düşərək həyatını itirmişdir. Bina sakinlərinin bildirdiyinə görə daha əvvəllər həmin xanım bu binada heç vaxt olmamışdır. Nişanlı olmuş qız hazırda Nardaran qəbristanlığında uyuyur. Onun qəbrini tərçiçəklər deyil, boş nişan xonçaları bəzəyir.